Mən özüm 2-ci Qarabağ qazisiyəm, könüllü olaraq döyüşlərə yollanmışam. Füzuli rayonunda yaralanmışam. Hal-hazırda səhhətimdə problem var. Mən öz xəstəliyimi, öz səhhətimi bir kənara qoyub, indiki məqsədim övladımın sağlam olmasıdır. Maddiyyə cəhətdən çox çətinlik çəkirəm, çünki əlimdə nəyim varsa, hər şeyi qızımın üstünə qoymuşam 6 ili. Kanalımıza müraciət edən 44 günlük vətən müharibəsinin qazisi Elsəvər Cəfərov bildirir ki, onun az yaşlı qızı illərdir beyin hüceyrəsinin ölməsi ucbatından uşaq yaşında xəstəxanalara məhkum olub. Ata deyir ki, əlində olub qalanını satıb övladının müalicəsinə qoyub. Lakin yenə də onun qızının müalicəsinə 40 min manata yaxın pul lazımdır. Ailənin isə maddi durumu buna yol vermir. Hazırda qızının vəziyyəti pis olduğundan o Türkiyədə müalicə alır. Çarəsiz şəkildə qalan qazimiz üzünü Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə və Azərbaycan xalqına tutaraq onun qızının müalicəsinə dəstək olmalarını xahiş edir. Odur ki, neçə illərdir qız övladım xəstədir. Beyin vitaminlə, beyin hüceyrələri ölü vitaminlə qidalanmır. Hal-hazırda Türkiyənin Camsakura xəstəxanasında müalicə olunur. Mən bir ata kimi öz öhdəliyimi, övladım üzərində olan öhdəliyimi yerinə yetirmişəm. Və ömrümün axırına həmişə də yerinə yetirəcəm. Mən buradan üz tutub Azərbaycan prezidenti, Ali Baş Komandanı İlham Əliyev cənablarına, cənab nazirlərə, Azərbaycan xalqından övladımın sağalmağı üçün, mənim övladımın yanında namid qoymamaq üçün Azərbaycan xalqından kömək istəyirəm. Mən özüm 2-ci Qarabağ qazisiyəm, könüllü olaraq döyüşlərə yollanmışam, Füzuli rayonunda yaralanmışam, hal-hazırda səhhətimdə problem var. Mən öz xəstəliyimi, öz səhhətimi bir kənara qoyub, indiki məqsədim övladımın sağlam olmasıdır. Maddiyyə cəhətdən çox çətinlik çəkirəm, çünki əlimdə nəyim varsa, hər şeyi qızımın üstünə qoymuşam 6 ili. Bir evdə 10 nəfər yaşayırıq, axırıncı ümidim evimizdir. Əgər mənə köməkliyə olunmasa, axırıncı ümidim evimizdir. Bu evi satıb mən övladımın üstünə qoyacam. Bir evdə də 10 nəfər yaşayırıq. Bəram nazirlərimizdən, Azərbaycan xalqından dəstək istəyirəm. Mənə dəstək olun, qız övladım sağal. Hörmətli Mehriban xanım, Azərbaycan xalqının ən gözəl, ən mehriban, qayğıkeş bir xanımı kimi sizə müraciət eləyirəm. Zəfərova Zəhranın nənəsi kimi sizə xəstə qızımın müalicəsinin məbləğinin tamamlanmasında bizə kömək etmənizi çox-çox xahiş eləyirəm. Nəvəm tildir ki, bu xəstəlikdən əziyyət çəkir. Biz əlimizdə, ovcumuzda nəyimiz vardı, hər şeyimizi o xəstəliyin mübarizəsi üçün qoymuşuq. Hər şeyimizi satmışıq, özümüz bancılara girmişik. Bu günləri bizim maddi ehtiyatımız tamam tükənib. Bizə qalan yalnız 4 divar olan evimizdir. Bu məğrəbələr, dost tanışlar nə kömək ediblər, hamısını bu uşağın müalicəsinə yönətmişik. İndi bu dəqiqə hal-hazırda 35 min, 40 min arasında bizə məbləğ lazımdır ki, o uşağın sağalıb evimizə sağ-salamat danışa-danışa, yüyürə-yüyürə gəlməsi üçün bu məbləğ bizə lazımdır. Mehriban xanım, mən bir ana olaraq, mən bir nənə olaraq, bir qazi anası kimi sizdən xahiş eləyirəm, sizə üz tuturam, sizə yalvarıram. Çox xahiş eləyirəm, bizə kömək əlinizi uzadın. Çox xahiş eləyirəm, mənim evladım bu günləri yaralı olduğu halda heç öz səhhətini düşünmür. Yalnız evladı üçün mücadilə eləyir. Çox xahiş eləyirəm, mən sizə yalvarıram Mehriban xanım, bizə də kömək əlinizi uzadın. Azərbaycan xalqının qeyrətli namuslu oğlanlarından, din qardaşlarımızdan, din bacılarımızdan çox xahiş eləyirik, bizdən köməyinizi əsirgəməyin. Ay Zəhra, sənə çağırmıram, az. Zəhra, cavab verməsin, verməyəcəm. Ay Zəhra,